Videonu keçməsindən öncə bizə dəstək üçün kanalımıza abunə olub zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. Şad xəbər, pensiyalar bu qədər artırıldı. Prezident İlham Əliyevin əmək pensiyalarının indeksləşdirilməsi haqqında 6 fevral 2020-ci il tarixli sərəncamın icrası olaraq 2020-ci ilin 1 yanvar tarixinə 2019-cu il üzrə Dövlət Statistika Komitəsi tərəfindən müəyyən edilən orta aylıq nominal əmək haqqının illik artım tempinə uyğun olaraq bütün növ əmək pensiyalarının sığorta hissəsi indeksləşdirilərək 16.6% artırılır. Azərbaycan hökumətinin Sosial Müdafiə Nazirliyindən News 24.az-a verilən məlumata görə, bu artım prezident İlham Əliyevin tapşırığı ilə ötən il sosial dəstəklərin artırılması sahəsində inqilabi addımların atılmasını təmin edən 4.2 milyon vətəndaşın rifahına ciddi dəstək olan uğurlu sosial islahatların 2020-ci ildə də davam etdiyini göstərir. Sərəncamla pensiyaların orta aylıq ödəniş haqqının 2019-cu il üzrə artım göstəricisinə uyğun şəkildə indeksləşdirilərək 16.6% artırılması sığorta prinsipi ilə pensiya alan bütün pensiyalıları, yəni pensiyalıların 93% və ya 1 milyon 120 minə yaxını əhatə edəcək. Artımın həyata keçirilməsi məqsədi ilə illik təxminən 560 milyon, aylıq 47 milyon manat əlavə vəsaitin xərclənməsi nəzərdə tutulur. Bu vəsait Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun gəlirlərinə hesabına maliyyələşdiriləcək. Bu artımdan sonra orta aylıq pensiya məbləği 262 manatdan 300 manata qədər yüksəlir. Artım 2020-ci ilin 1 yanvar tarixindən tətbiq olunub və yanvar ayının artımı fevral ayının pensiyası ilə birgə veriləcək. Məsəl üçün şəxsin pensiyası 400 manatdırsa, bu məbləğ yanvarın 1-dən 16.6 faiz, yəni 66.4 manat artırılmaqla 466.4 manata çatdırılıb. Yanvar ayının 66.4 manat artımı da fevral ayında verilib. Yəni şəxs fevral ayında yanvar ayının artımı ilə birləşə 532.8 manat pensiya alacaq. Bununla bərabər Dövlət Statistika Komitəsi tərəfindən müəyyən edilən istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq fərdi OTS sistemində fərdi hesabların sığorta hissəsində qeydə alınmış pensiya kapitalı məbləğləri də yanvarın 1-dən indeksləşdirilməklə 2.6% artırılır.